edəcəyik. Sizləri hər birimizin gurur duyduğu bu möhtəşəm Astara rayon Heydər Əliyev mərkəzindən salamlayıram. Bugünkü mövzumuz Heydər Əliyev müstəqil Azərbaycan Respublikasıdır. Müstəqil Azərbaycan Respublikası biz tariximizin ən böyük nailiyyətidir və müstəqil Azərbaycan dövlətinin daha da dərinləşməsi üçün və müstəqilliyi təmin etmək üçün çox düşünülmüş xarici siyasət aparmaq lazımdır. Heydər Əliyev söyləməli. Heydər Əliyev Birləşmiş Millətlər Təşkilatında, Heydər Əliyev əsrin müqaviləsi zamanı, Heydər Əliyev Çınlı Ümumiyyətli bir kombinatının açılışında, İspanyanın Nəqliyyat Naziri Vağın önündə görüşündə, Heydər Əliyev Novosibirsk şəhərində və Heydər Əliyev haqqında burada protokollardan çıxarışlar, ərizələrdən çıxarışlar, əmrlərdən çıxarışlar, aldığı tərifləmənin çıxarışı və əmrdən çıxarışlar, eyni zamanda istehsalat xasiyyətnaməsindən çıxarışlar burada etsinatlar nümayiş etdirilir. Heydər Əliyev iki qat dövlət başçılarının 8-ci zirvə toplantısında Heydər Əliyev Azərbaycanın Avropa Şurasına qəbul olduğu zaman Heydər Əliyev Türk dövlətləri topçuluq dostluq qurultayında Heydər Əliyev Makronunun 50-liyi yübreyində Heydər Əliyev Birləşmiş Millətlər Təşkilatının elm mədəniyyət sahəsində zirvə toplantısında iştirak etmiş, Heydər Əliyev İpək yolunun bərpası həsr olunmuş, beynəlxalq sammitin iştirakçısı olmuş, burada 18 iri dövlət başçıları ilə görüşdən sonra şəkil çəkdirilmişdir. Azərbaycanın Avropa Şurasına qəbul olduğu zaman bu eksponatlar bugünkü mövzuda bu eksponatlardan sizə söz açmaq istəyirəm və hörmətli izləyicilər sizin nəzərinizə bir fikrimi də çatdırmaq istəyirəm ki, Heydər Əliyev mərkəzində yerləşən eksponatlar sanki insanla danışır. Yəni bu eksponatlara baxdıqda biz hər birimiz gurur duyur və fəxr edirik ki, bizim belə bunu önlərimiz var. Və bugünkü bizim ekskursiyanın yəni sonunda yenə də öz dövlətimə, millətimə, ulu öndərimə, möhtərəm prezidentimə, öz xalqıma, birinci xanım, vice-prezident Mehribar xanım Əliyevaya öz dərin sevdiyimi bildirmək istəyirəm. Ulu tanrı, ulu öndəri özünün ən uca məqamına yerləşdirmişdir. Mən hər bir Azərbaycanlının prezidenti olacağım ifadəsini söyləyən Silahlı Qüvvələrin Ali Başkomandanı Azərbaycan Respublikasının prezidenti İlham Əliyev cənablarının rəhbərliyi ilə müqəddəs küşəni dayrağımız işğal olunmuş torpaqlar üzərində dalğalanacaqdır. Nə qədər Azərbaycan, nə qədər bu millət və Heydər xalqım deyəcək, xalq Heydər söz verəcək.